Şəkidə xeyli miqdarda aliment borcunu ödəməyən şəxs cinayət məsuliyyətinə cəlb edilib. Qafqaz İnfonun məlumatına görə, rayonun Aşağı Daşagil kənd sakini 1988-ci il təvəllüdlü Murad Buludov barəsində Cinayət Məcəlləsinin 306.1-ci məhkəmənin hökmünü, qərarını yaxud digər aktını icra etməmə maddəsi ilə açılmış iş məhkəməyə göndərilib. Məhkəmədə bildirilib ki, Murad Buludov 2019-cu ildə rəsmi nigaha daxil olub və Sabunçu rayon məhkəməsinin 2021-ci ildə qəbul etdiyi qətnamə ilə boşanıb. Həmin vaxt məhkəmə uşaqların anada qalmasına və Muradın iki uşağa görə aylıq 340 manat aliment ödəməsinə qərar verib. Lakin geridə qalan müddətdə 36 yaşlı kişi aliment ödənişini verməyib və 11.800 manat borc yığılıb. Şəki rayon məhkəməsi təqsirləndirilən şəxsin borcunu ödəməməklə qanuni qüvvəyə minmiş məhkəmə qətnaməsini qərəzli və qəsdən icra etməməsi, zərər çəkmiş şəxsə qeyd olunan məbləğdə maddi ziyan vuraraq ədalət mühakiməsinin mənafeyinə xələl gətirməsi qərarına gəlib. Məhkəmənin 24 aprel tarixli hökmü ilə ona 1 il həbs cəzası verilib və o, məhkəmə zalında həbs edilib.